Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ansin keçmiş əməkdaşı axtarışa verilib. Bild, Lent Az'a istinadən xəbər verir ki, Ansin əməkdaşı olmuş Həbib Qərib oğlu Ovçiyev Cinayet Məcəlləsinin 234-cü satış məqsədi ilə qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri əldə etmə və ya saxlama, hazırlama, istehsal etmə, emal etmə, daşıma, göndərmə, yaxud qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri satma külli miqdarda törədildikdə maddəsi ilə təqsirli bilinir. Azərbaycan polisi onun tutulması istiqamətində əməliyyat axtarış tədbirlərini davam etdirir. Qeyd edək ki, Həbib Qərib oğlu Ovçiyev peşəkar idmanla məşğul olub. O, şirkətlər qrupunun təhlükəsizlik xidmətinin idman təlimatçısı vəzifəsində çalışıb.